Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamenti Bakıda ve Abşeron Yarımadasında müşahidə olunan toz dumanı ile bağlı operativ iş rejiminə keçərək atmosfer havasında müşahidələr aparıb. Havanın keyfiyyətini ölçən avtomatik ve stasyonar monitoring stansiyalarından alınan məlumata görə Bakı ve Abşeron Yarımadasında tozun miqdarının sanitar normadan 3 dəfə yuxarı olduğu qeydə alınıb. Buna səbəb ölkə ərazisinə şərq, cənub-şərq hava axınları vasitəsilə Türkmənistandan toz dumanın daxil olmasıdır.